Salam hörmətli tamaşaçılar, işğaldan azad olunmuş Kəlbəcər rayonundan sizləri salamlayırıq. Bugün 104 yaşını Kəlbəcər rayonunda qeyd edən Azərbaycan Silahlı Qüvvələrinin tarixində Böyük Vətən Müharibəsinin mühtəşəm qələbəsi, qəhrəmanlıq salnaməsi var. Və əlbəttə ki, bu qəhrəmanlıq salnaməsi bugün dünya ölkələri tərəfindən öyrənilir, nümunə olaraq göstərilir. Bu qələbəyə gedən yol nə qədər keşməkeşli, çətin olsa da bir o qədər şərəfli, nümunəvi bir yoldur. Və bu yola bugün Müdafiə Naziri General Polkovnik Zakir Həsənovla birgə nəzər salacaq. Xoş gördük, cənab nazir. Sağ olun. Azərbaycan Silahlı Qüvvələrinin yaranmasından bugün 104 il ötür və ilk növbədə mən Müzəffər Ali Başkomandan, Cənab Prezident İlham Əliyev başda olmaqla sizi, bütün şəxsi heyəti, ordumuzun silahlı qüvvələrini, əskərləri, zabitlərimizi, əlbəttə ki, torpaqlarımızın işğaldan azad olunması uğrunda öz canından, qanından keçən şəhid ailələrini, qaziləri təbrik edirəm və Azərbaycan ordusu 44 günlük müharibə dönəmində yeni bir tarix yazdı. Əlbəttə bu tarix belə deyək, ordu quruculuğundan keçən bir tarixdir. İstərdim, cənab nazir, ilk növbədə elə qələbəyə gedən yola birgə nəzər salaq. Azərbaycana bu qələbəni qazandıran sirlər nədən ibarət idi? Necə oldu ki, bugün dünya hərb tarixi Azərbaycanın müasir döyüş taktikasına istinad edir? Buyurun. İlk növbədə mən də təbrik eləmək istəyirəm. Qəhrəman Azərbaycan xalqını, Müzəffər Ali Başkomandanı, şəhid ailələrini, qazilərimizi, silahlı qüvvələrin veteranlarını, əskər və matroslarımızı, kizir və miçmanlarımızı, zabitləri, generalları və admiralı təbrik eləmək istəyirəm. Onlara xidmətlərində uğurlar arzulayıram. Suala cavab vermək istəyirəm ki, silahlı qüvvələrin Ali Başkomandanı möhtərəm cənab prezident, bir mənalı şəkildə ordu quruculuğunda vəzifə qoymuşdu ki, Azərbaycan güclü ordu yaratmalıdır və bu ordu ən müqəddəs vəzifəsini, torpaqlarını işğaldan azad etməlidir. Və Ali Başkomandanın islahatları birbaşa ordunu döyüşə, yəni müharibəyə hazırlıq istiqamətində yönəlmişdi. Bu islahatlar haqqında mən dəfələrlə ictimaiyyətə məlumat vermişəm. Ən əsası ondan ibarətdir ki, biz islahatları mərhələ şəkildə ordunun gücləndirmək məqsədi ilə həyata keçirdik. Son 6 ildə orduda keçirilən islahatlar, yəni ordunun peşəkar ordu istiqamətində formalaşması həyata keçirildi və ordu öz qarşısında duran vəzifəni yerinə yetirdi. Burada bir məsələyə mən xüsusi qeyd etmək istəyirəm ki, bu islahatların başlanmağından və son gününə kimi bir əsas məqam inam idi. Şəxsi heyət, Azərbaycan ordusu bilmənalı şəkildə öz Ali Başkomandanına inanırdı və Ali Başkomandanın bütün əmir və göstərişlərini yerinə yetirərək öz müqəddəs borcunu yerinə yetirdi. Güclü iqtisadiyyat olmasaydı, ordu quruculuğu da mümkün olmaz idi. Və iqtisadi islahatları orduda necə qiymətləndirmək olar? İqtisadiyyat ordunu tam şəkildə müasir silah və texnikanın təmin edilməyə imkan yaradır. Yəni, əgər siz diqqətlə Ali Başkomandanın çıxışlarını dinləyibsiniz, Ali Başkomandan xüsusi qeyd edir ki, biz öz iqtisadi gücümüzün hesabına ordu quruculuğu həyata keçirdirdik. Və ordu quruculuğunda ən müasir silah və texnika ilə öz ordumuzu təmin etdi. İslahatlar deyəndə, islahatlar ordunun bütün sahələrini əhatə edirdi. Və ən əsasından o idi ki, orduda belə bir anlayış var, döyüş qabiliyyətini təmin edən vəzifələr. Bax, bu döyüş hazırlığını, döyüş qabiliyyətini təmin edən vəzifələrdə ancaq və ancaq peşəkar hərbi qulluqçular xidmət edir. Bu, böyük bir, belə deyək, məbləğ tələb edir. Azərbaycan dövləti, güclü dövlət olaraq buna imkanı var idi və var. İkinci məsələ, Azərbaycan öz ordusunu ən müasir silahla təmin elədi. Bu da öz gücünə. Yəni, iqtisadi imkanlar olmasaydı və siyasi, düzgün siyasət olmasaydı, mən bir məsələyə toxunmaq istəyirəm ki, müasir silah, avadanlıq almaq üçün bir
maliye kifayet değil. Burada düzgün devlet siyaseti devlet siyaseti olmalıdır ki bu silahları bize necə deyirlər versinler. Ben deyim ki aparıcı devletlerle bizim imkanlarımız var siyasi meseleleri həll edib bu müasir silahları alıp ve orduda tətbiq eləyək. İslahatlar bütün istiqamətləri əhatə etdi. Bu belə deyə ordunun təşkilatı ştat strukturundan tutmuş təhsilini belə deyə ordunun təminatını, infrastrukturunu. Mən deyim ki, son 6 ildə bütün istiqamətlərdə böyük dəyişikliklər oldu. Böyük dəyişikliklər oldu. Bugün biz deyə bilərik ki, müharibədən qabaq yaxın fikir veririz ki, Ali Başkomanda çıxışında deyirdi ki, biz 90% hərbi hissələrin yüksək səviyyədə infrastrukturla təmin elədik. Və önəmli məsələlərdən də biri idi ki, Ali Başkomandan orduya çoxlu sayda mülkü vəzifəli işçilər verdi. Təxmini 30 min sayda mən təxminən deyirəm. Və bunlar bütün belə deyək, xidmətə aid olmayan məsələlər. Yəni indi mən burada sadalamayacağım. Yəni bizim hərbi quluşlar artıq sırf necə deyirlər döyüş hazırlığı ilə məşğul idi. Və şəxsiyyət gecə gündüz ancaq və ancaq döyüş hazırlığı ilə məşğul oldu. Bu da çox önəmli məsələdir. Ali Başkomandanın diqqət və qayğısı nəticəsində Azərbaycan ordusunun təlim bazası gücləndi. Müasir trenajorlar, atış alanları, yəni hər peşəyə uyğun belə deyək, əgər təyyarəçilərdən söhbət gedir, onların müasir trenajorlarının təminatı. Yəni bunlar hamısı ona gətirdi ki, Azərbaycan ordusunun döyüş qabiliyyəti, döyüş imkanları, döyüş hazırlığı yüksək səviyyədə təşkil olundu. Eyni zamanda döyüş ruhu. Döyüş ruhu yüksək səviyyədə təşkil olundu və bildiyiniz kimi 44 gün ərzində, qısa bir müddətdə, mən bunu da sonra ətraflı danışacağım, az itki ilə Azərbaycan ordusu çox bir çətin reliefdə necə deyirlər, öz vəzifəsini yerinə yetirdi, düşməni darmadağın etdi və torpaqları işğaldan azad. Az itki verilməsinin əsas səbəbi, belə deyək də, müasir texnologiyalardan istifadə olunması idi və əbəs yerə Azərbaycan ordusu 21-ci əsrin müasir ordusu kimi, texnoloji üstünlüklərə malik ordusu kimi tarixə düşməyib. Bugün bütün dünya, belə deyək, Azərbaycanın qəhrəmanlıq salnaməsindən danışır, hərb tarixində öyrənilir və bu baxımdan müasir texnologiyalar istifadə qaydalarını, döyüş taktikanızı necə qiymətləndirmək olar? İlk növbədə mən demək istəyirəm ki, hər bir şəhid biz üçün əzizdir. Ancaq hərbi elmin də öz hesabatları var. Burada mən xüsusi qeyd etmək istəyirəm ki, hərbi elmdə belə bir anlayış var ki, çətin döyüş şəraiti. Bu nədən ibarətdir? Bütün bu, hansı ki döyüş, hərbi elmdə olan çətin vəziyyət biz bundan qarşılaşdıq. İlk növbədə əgər düşmən qabaqdan öz mövqeyini tutub, 30 ildir bunlar orada mövqelənirdilər, istiqamlar qururdular, yəni hazırlaşırdılar, ateş sistemi qururdular. İkinci məsələ ondan ibarətdir ki, çox çətin bir ərazi reliefində biz döyüş aparırdıq. Bilirsiniz ki, dağlıq ərazidir, hücuma keçən tərəf müdafiədə olan tərəfdən 3-5 dəfə çox itki verməli idi. Əgər ermənilər indi elan edirlər ki, 4000 nəfər adam itiriblər müdafiədə oturaraq. Ancaq bizdə olan məlumat və belə deyək, digər mənbələrdən biz məlumat alırıq, azı 6000. Hər dəfə ən əsas məsələlərdən biri möhtərəm cənab prezident tələb edirdi ki, maksimum çalışmaq lazımdır, tədbir görmək lazımdır ki, bizim itkilərimiz az olsun. İlk növbədə təbii ki, bizim şəxsiyyətin döyüş hazırlığı, yüksək döyüş ruhu, vətənpərvərlik ruhu yüksək olaraq və təbii ki, Azərbaycan ordusunun möhtərəm cənab prezidentin diqqət və qayğısı nəticəsində birbaşa rəhbərliyi ilə müasir silah, texnika və avadanlıqla təmin edilməsi. Avadanlığı almaq olar, ancaq bunların hamısını idarə edir insan. Bütün hərbi qurumlarda, bütün dünyanın hərbi qurumlarında bir neçə əsas istiqamətlər var ordu quruculuğunda. Hansılar ki,
bir başka döyüşlere təsiri göstərir. Onlardan bir neçəsini mən sizə deyəcəm. İlk növbədə bu idarəçilik. Yüksək peşəkar kadrların hazırlanması. Bəli, yüksək peşəkar kadrlar gərək bu idarəçiliyi təşkil eləsinlər, təhlükəsizliyi o idarəçiliyi təşkil eləsinlər, daimi olsun və bunu necə deyirlər, göstərişlərə yerinə yetirən şəxsiyyətin hazırlığı yüksək səviyyədə olmalıdır. Bir belə də anlayış var ki, hissə və birləşmələrin, qoşun növlərin qarşılıqlı əlaqədə fəaliyyəti. Bu da çox önəmlidir. Biz bütün dünyaya bunu nümayiş etdik. Bizim bütün bu müharibə vaxtı ictimaiyyətdə nümayiş etdirdiyimiz çəkilişləri hamısını indi aparıcı hərbi məktəblərdə dərindən örgənirlər və belə deyək, öz fəaliyyətində necə deyirlər, istifadə edirlər. Canım Nazir, varınmı ki, elə bir boşluqlar ki, müharibədən dərhal sonra onlar, belə deyək də, analiz edildi, təhlil edildi və aradan qaldırıldı? Müharibədən dərhal sonra Möhtərəm Cənab Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı tapşırıq verdi. Hər bir hissə və birləşmələrin hərəkəti, hər bir döyüşü və silah növünü təhlil olunsun və müharibə vaxtı hansı problemlər üzə çıxmışdı, hansı çatışmamazlıqlar var idi, onlar dərindən örgənilsin və onlar sənəd şəkilində hazırlansın, Ali Başkomandana məruz olunsun və bu noksanları, çatışmamazlıqları aradan qaldırması üçün planlı şəkildə işlər həyata keçirilsin. Biz bunu elədik və indi bu istiqamətdə fəaliyyət göstəririk. Beynəlxalq vəziyyət onu göstərdi ki, Ali Başkomandan çıxışında bunu qeyd edir ki, güc ameli artıq ön xəttə çıxır. Ona görə də qərar qəbul elədi və Azərbaycan ordusu Türk Silahlı Qüvvələrinin modelinə uyğun qurulması həyata keçirməyə başlandı. Mən deyim ki, artıq bu istiqamətdə böyük işlər görülübdür. Təşkilat ştat strukturunda böyük dəyişikliklər olubdur. Türk ordusunun modelinin Azərbaycanda yaradılmasından söhbət gedir. Model olaraq Türk ordusuna bənzər bir ordu qurulur və burada biz bir neçə məqsəd güdürük. Cənab Nazir, siz Türkiyənin təcrübəsinə toxundunuz və 44 günlük müharibədə Türkiyənin Azərbaycana böyük mənəvi dəstəyi də olmuşdu və xatırlayırsınızsa, Cənab Prezident İlham Əliyev bəyan etmişdi ki, F-16-lar Azərbaycandadır, təlimdədirlər və lazım gələrsə onlar da göyə qalxarlar və eyni zamanda Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın da açıqlaması olmuşdu ki, qırmızı xətti keçərlərsə, babam gəlsə belə gözünə baxmam və müharibədən son Azərbaycan-Türkiyə Birliyi Şuşa bəyannaməsi ilə strateji müttəfiqlik səviyyəsinə qalxdı. Bu Şuşa bəyannaməsi Azərbaycan-Türkiyə Birliyi regionun təhlükəsliyinə hansı formada tövbə verir? Siz tamamilə düz buyurdunuz ki, Şuşa bəyannaməsi Azərbaycanın Türkiyənin müttəfiqliyini strateji səviyyəsinə qaldırdı. Orada hərbi məsələlərə də böyük bir yer ayrılıbdır. Burada bir mənalı şəkildə Azərbaycan və Türkiyə bir-birinə hərbi dəstək vermək səviyyəsində hərbi əməkdaşlıq eləməyə başlayıbdır. Yəni, biz ondan da qabaq bilirsiniz ki, Türk Silahlı Qüvvələri ilə Azərbaycan ordusu əməkdaşlıq eləyirdi, birgə təlimlər keçirdi. Ancaq Şuşa bəyannaməsindən sonra təbii ki, bu lap yüksək səviyyədə belə deyək, strateji əməkdaşlıq digər, artıq digər məsələlər də toxunur. Mən burada hamısını deyən deyiləm, bəziləri də belə deyə, hələ ki, səsləndirməyə zamanı deyil. Ancaq bir mənalı şəkildə demək olar ki, Azərbaycan ordusu Türk Silahlı Qüvvələrindən birgə xidməti döyüş fəaliyyətini təşkil edir. Mən deyim ki, Möhtərəm Cənab Prezidentin tapşırıqlarından siz bilirsiniz ki, Azərbaycan ordusu Türk Silahlı Qüvvələrinin modelinə uyğun təşkil olunur. Artıq bu istiqamətdə bir sıra məsələlər həll olunubdur. Yəni, təşkilatı ştat strukturunda dəyişiklik olubdur, hərbi təhsil baxımından dəyişiklik olubdur. Bilirsiniz ki, yeni birləşmələr yaranır. İdarəçilikdə, ordunun idarə olunmasında, döyüşlərin idarə olunmasında, idarə olunma məntəqələri də dəyişiklik olubdur. Yəni, böyük işlər görülübdür və bu istiqamətdə işlər gedir. Məndən bu yaxınlarda soruşdular ki,
bu il neçə təlim planlaşdırılıbdır. Bilirsiniz, mən cavab verirəm ki, verdim ki, yani artık biz təlimleri saymırıq, ona göre ki, bizim döyüş hazırlığımız birgə keçir. Ayrı məsələdir ki, beynəlxalq təlimlerden söhbət gedir. Bu yaxınlarda mən Efes 2022'de de iştirak elədim. Yani 20'ye yaxın beynəlxalq təlimdə Türk Silahlı Qüvvələrinin birgə Azərbaycan ordusu iştirak edir. Və fəal iştirak edir və yaxşı nəticələr göstərir. Mən bu haqda həm də Türk Silahlı Qüvvələrinin rəhbərliyindən, hörmətli nazirdən, Hulusi Akar'dan eşidirəm bunu. Yani ki, biz birgə döyüş hazırlığımızı təşkil edirik. Və mən deyim ki, Türkiyə Silahlı Qüvvələrinin böyük döyüş təcrübəsi var. Bizim Azərbaycan ordusu da artıq döyüş təcrübəsi əldə edibdir bu 44 günlük müharibədə. Ondan qabaq bilirsiniz ki, 2016-cı ildə də müharib döyüşlər oldu. 2018-ci ildə Naxçıvanda da əməliyyatlar keçirildi. Yəni, bizim bir-birimizlə bölüşməyə döyüş təcrübəmiz var və bu da iki ordunun belə deyək, döyüş hazırlığına müsbət təsir göstərir. Türkiyə ordusunun Azərbaycanda modelinin yaradılması prosesi necə gedir? Mən deyim ki, bütün istiqamətlərdə irəliləyiş var. Mən demişdim ki, təşkilatı strukturu dəyişdi. Bilirsiniz ki, bu yaxınlarda möhtərəm cənab prezidentin sərəncamı oldu. Milli Müdafiə Universiteti yarandı. Bu çox önəmli bir məsələdir. Biz xüsusi qeyd edirik ki, yeni bir qurumda komando hərbi hissələri yaradılmağa başlandı. Artıq bir neçəsinin açılışında biret taxma mərasimində döyüş bayrağının təqdimatında möhtərəm cənab prezident də iştirak eləmişdi. Yəni işimiz sürətlə gedir və hətta mən deyim ki, bu təcrübədən istifadə edərək və nəzərə alaraq ki, müharibədən sonra islahatlar həyata keçirilir. Hətta demək olar ki, Azərbaycan ordusu müharibədən də öncə daha güclüdür bugün. Döyüş tapşırıqlarını yerinə yetirməyə qadir. Azərbaycanda artıq bir neçə komanda birlikləri yaradılır və cənab prezidentin iştirakı ilə hərbi hissə Hadrutda istifadəyə verildi. Üstünlüklər nədən ibarətdir ümumiyyətlə? Bizdə bilirsiniz ki, mən demişdim, müharibədən sonra biz döyüşləri təhlil etdik. Düzdür, 16-cı ildən, 16-cı ilin müharibəsindən sonra biz bir qərar qəbul edik və hər bir ordu korpusunda həmlə taburları yaradılmışdı. Və bu həmlə taburlar adı gedirdi. Tabur belə baxanda çox böyük bir sayca və böyük bir qüvvəyə malik bir qurum idi. Onlar özlərinin döyüşlər vaxtı çox yüksək səviyyədə göstərdi. Bilirsiniz ki, Azərbaycanın ən hazırlıqlı, Azərbaycan ulusunun ən hazırlıqlı belə deyək, xüsusi təyinatlı qüvvələri var. Onlar da döyüşlərdə çox fəal iştirak edirdi və belə deyək, bütün vəzifələri uğurla yerinə yetirirdi. Yəni, döyüşlər göstərdi ki, adi motatıcı birliklərdən daha üstün, bax bu hazırlıqlı hissə və birləşmələr döyüş apara bilir. Biz bunu təhlil edərək bir, Türkiyə Silahlı Qüvvələrinin də təcrübəsini başladıq öyrənməyə. Onlar da bizə dedilər ki, bu son əməliyyatlar göstərdilər ki, belə bir qurum, komando birliklərinə ehtiyac var. Və biz bu bizim həmlə taburlarının əsasında başladıq bu komando birliklərini yaratmaq. Yəni söhbət ondan gedir ki, hər bir birliyin, hər bir qoşun növün öz vəzifəsi var. Xüsusi təyinatlı qoşunların öz vəzifəsi var. Bunlar ən hazırlıqlı belə deyək, döyüş aparan birliklərdir. Bununla yanaşı quru qoşunlarda əməliyyatların həyata keçirilməsi üçün komando hazırlıqlı hərbi hissələrə ehtiyac var və biz bunu nəzərə alaraq başladıq yaratmağa. Artıq bu istiqamətdə böyüklər görülübdür. Mən deyim ki, bizim planlaşdırdığımız sayəcə hərbi hissələrin artıq 50% artıq yaradılıbdır, komplektləşdirilibdir, onların hazırlığı həyata keçirilir. Mən bir məsələyə də toxunmaq istəyirəm. Yəni, bu birliklərin hazırlığı daimi yüksək səviyyədə olması üçün onların proqramı var, hazırlıq proqramı var, zabitlər bunların məşqələr keçir. Bununla yanaşı, biz komando birliklərin hazırlıq mərkəzi yaratdıq. Yəni, orada ən hazırlıqlı zabitlər planlı şəkildə, növbəli şəkildə, planlı şəkildə
komando birlikleri için mütexəssislərin hazırlığı həyata keçirilir. Yəni bu proses belə deyək, daimi həyata keçirilir. Və bu baxımdan biz bir sistem qurmuşuq. Yəni sertifikat da hazırlıqlı zabit və gizirlərə verilir. Və xüsusi qeyd etmək istəyirəm ki, möhtərəm cənab prezident diqqət və qayğısı nəticəsində komando birliyin şəxsiyyətinin belə deyək, maaşı da o birisilərindən fərqlənir. Yəni bu stimul yaradır. Əgər adi hərbi hissələrdə xidmət edən zabit və gizirlər istəyirlər ki, komando birliyində xidməti davam eləsin. Yəni yüksək maaş alsın, o da stimuldur. Təbii ki, əsas stimul vətənpərvərliyidir. Millətinə, vətəninə xidmətdir. Ancaq bu da bir əlavə bir stimuldur. Onda onlar öz üzərində çalışmalıdırlar. Yəni fiziki baxımından, bilik baxımından, atəş baxımından və s. Və onda komando birliyində xidməti davam edə bilər. Və mən sizə deyim ki, belə istəklər çoxdur, müraciətlər çoxdur. Təbii ki, gələcəkdə də biz fikirləşirik ki, bu tam komando birliklərinin sayını çoxalar. Eyni zamanda işğaldan azad olunmuş torpaqlarımızda infrastrukturun yaradılması da olduqca sürətlə gedir və bu hərbi hissələrin yaradılması, hərbi infrastrukturun qurulması baxımından da olduqca intensivdir. Və Qarabağ və Şərqi Zəngəzurda ordumuzun hərbi infrastrukturlarda möhkəmlənməsinin təhlükəsizliyə hansı dividentləri gətirir? Yaxşı məsələdir, yaxşı sualdır. Mən sizə... Və bugün də Kəlbəcərdə daha bir hərbi hissənin açılışında iştirak etdik. Möhtəşəm bir müasir standartlara cavab verən hərbi hissədir və Qarabağın, belə deyək də, Şərqi Zəngəzurun bütün bölgələrində bu kimi müasir tələblərə cavab verən hərbi hissələr açılır. Mən sizə deyim ki, əgər xatırlayaq ki, müharibədən nə qədər vaxt keçibdir və biz müharibəni, yəni müharibə bitəndə artıq biz yeni azad olmuş torpaqlara, torpaqlarda mövqe tutanda bilirsiniz ki, burada heç nə yox idi. Bu ermənilər buradan gedəndə hər şeyi dağıtmışdılar. Ona görə də çətin iqlim şəraitində, çətin əməliyyat şəraitində bilirsiniz ki, elə toqquşmalar davam edirdi. Bax bu çətin şəraitdə möhtərəm cənab prezidentin diqqət və qayğısı nəticəsində sürətlə infrastruktur yaradıldı. Bizim şəxsiyyə, xüsusilə də mən sizə deyim ki, bizim postların əksəriyyəti 3000 hündürlüyündən yüksəklikdədir. Və orada elə gözəl şərait yaradılıb ki, möhtərəm cənab prezident diqqət və qayğısı nəticəsində biz artıq ikinci qışı çıxardırıq orada. Və orada çox sərt, belə deyək, iqlim şəraiti mənfi 30-a kimi çatır, qarın hündürlüyü 5 metrə kimi çatır. Yəni orada o qədər şərait yaradılmışdı ki, biz iki qışı artıq belə deyək, orada xidmətimizi təşkil edirik və infrastruktur deyəndə mən xüsusi qeyd etmək istəyirəm ki, bu bir belə deyək, hərbi şəhərci deyil. Yəni ki, əskərlərin bir yatması, yeməyi yeri deyil. Burada həm də belə deyək, təlim keçmək yerləridir, texnikanın saxlama yerləridir, bunların belə deyək, təminat ambarlarıdır, yanacaq ambarlarıdır, sursat ambarlarıdır və digər mən burada sadalasam, biz çox vaxt itirər. Yəni bu infrastruktur çox böyük bir belə deyək. Əslində yol infrastrukturu da bura daxildir, çünki ordunun belə deyək, gediş-gəlişini rahat təmin etmək üçün, bu da təhlükəsinin təmin olunması üçün. Xidmətin təşkili, ehtimal olan əməliyyatları, bunu da biz nəzərə almalıyıq, bunun hamısının hazırlığı gedir. Və mən sizə deyim ki, cənab prezident çox böyük qayğı göstərdi orduya, indi də göstərir. Mən təxminən deyim ki, qış vaxtı, cənab prezidentin tapşırığı ilə müxtəlif müvafiq qurumlar 300-ə yaxın, təsəvvür edirsiniz, 300-ə yaxın burada müxtəlif mühəndis texnikasını saxlayırlar. Bunlar daimi yolları işlək vəziyyətdə saxlayırdılar və digər məsələləri həll edirdilər. Yəni, mən deyim ki, burada qısa bir müddətdə, təsəvvür edin ki, müharibə bitəndən sonra bizim o qədər də vaxtımız çox yox idi və sonra burada sərt iqlim şəraitində çox da iş də görmək olmurdu. Bu ayın əvvəlində hələm qar yağırdı dağlarda. Yəni, bunu demək olar ki, qısa bir müddətdə cənab prezidentin diqqət və qayğısı nəticəsində gözəl şərait yaradılıbdır və əsgərlər bu şəraitdən tam razıdırlar və mən sizə deyim ki, yaxşı infrastruktur olanda xidməti də təşkil edilmək yüksək səviyyədə rahat olur. Əsgərlərin təhlükəsini təmin edirik və mən
bu yakınlarda bir 10-15 gün bundan qabaq xidmətli məsələlərlə əlaqədar Kəlbəcər Laçında Ermənistanla sərhəddə idim. Və orada gördüm ki, əskərlər yüksək səviyyədə təmin olunublar, xidmətlərini aparırlar və necə deyirlər, heç bir problemlə üzləşmirlər. Yer gəlmişkən, Laçın dəhlizinə alternativ yolun istifadəyə də verilməsi artıq bu yaxınlarda gözlənilir və nəzərə alsaq ki, belə deyək də, ermənilər təxribatlarını davam etdirir və Cənab Prezident İlham Əliyev 9-cu Bakı Qlobal Forumundan səslənərək qeyd etdi ki, əgər Ermənistan tərəfi Zəngəzur dəhlizinin açılması prosesini uzadarsa, biz də adekvat olaraq Laçın dəhlizini bağlayacaq. Laçın dəhlizi bağlanarsa nə baş verə bilər? Ümumiyyətlə, hərbində bir qanun var. Həm sülh dövrü, həm müharibə dövrü biz ehtimal olan bütün təhlükələrin qarşısını almağa hazırlaşırıq və hazırıq. Və biz möhtərəm cənab prezidentin hər bir əmr və göstərişlərini yerinə yetirməyə hazırıq və qadiriyik. Bir məsələ toxunmaq istəyirəm ki, bəli, bu alternativ yolun da çəkilməsi planlaşdırılanda təbii ki, hərbi mütəxəssislərin də fikri dinlənilmişdi və nəzərə alınmışdı. Ümumiyyətcə, Laçın dəhlizində nəzarət necədir, hal-hazırda vəziyyət necədir? Mən deyim ki, Laçın dəhlizindən bütün hərəkət bizim nəzarətimizdədir. Biz Rusiya sülhməramlı qüvvələrin rəhbərliyi ilə qarşılıqlı əlaqədə Laçın dəhlizində gedən prosesləri təhlil edirik, fikirlərimizi çatdırırıq. Narazılığımız olanda çatdırırıq. Yəni, işçi qaydada biz onlarla bu məsələləri həll edirik. Cənab Nəzir, bu yaxınlarda Özbəkistanda geniş tərkibdə görüşlər keçirildi. Azərbaycan Prezidenti İlham Əliyev Özbəkistana möhtəşəm bir səfəri oldu və burada çox vacib sənədlər imzalandı. İmzalanan sənədlərdən biri də hərbi sahədə əməkdaşlığın genişləndirilməsi idi. Hərbi təhsil, hərbi sənaye sahəsində. Və xüsusi olaraq vurgulandı ki, Azərbaycan və Özbəkistan prezidentləri burada verilən tapşırıqları nəzarətdə saxlayacaq və hərbi sahədə Azərbaycanla Özbəkistanın əməkdaşlığının genişləndirilməsində prioritetlər nədən ibarətdir? Ümumiyyətlə, mən sizə deyim ki, bütün dünya 44 gün vətən müharibəsindən sonra Azərbaycan ordusunun təcrübəsini öyrənməyə can atır. Müraciət edirlər. Təbii ki, biz hər şeyi eləm danışa da bilmərik. Ona görə ki, bu təbii, bu belə sahədir ki, burada məhvçilik çox önəmlidir. Bununla yanaşı, biz bizə yaxın dost, qardaş dövlətlərlə öz təcrübəmizi bölüşməyə hazırıq və maraqlandıran sahələri biz təqdim edə bilirik. Orada biz bir mənalı şəkildə mənim həmkarım General Qurbanov da tapşırıq aldı, rəhbərliyimizdən tapşırıqlar aldıq ki, biz İki ordular arasında əməkdaşlığı gücləndirək. Biz onların da təcrübəsindən bərhələməyə hazırıq. Biz fikir mübadiləsi apardıq orada. Ancaq bir mənalı şəkildə biz gərək ilin axırına kimin tapşırıqları planlaşdıraq, bir qismini yerinə yetirək və ilin axırında cənab prezidentin dediyi kimin biz məruzə eləyəcəyik. Hansı işlər görülübdür. Bir neçə sahaya, hansılar ki, bunlar maraq göstərir, mən burada deyə bilərəm. Bu, ilk növbədə ordunun idarə olunmasıdır. Bizim, mən dediyim kimi, xüsusilə də ondan da əvvəl biz bu istiqamətdə böyük işlər görmüşdük. İndi müharibədən sonra biz burada Türk Silahlı Qüvvələrinin də təcrübəsinə istifadə edərək bir sistem qurduq ki, açığını deyim ki, bu sistem İşləməyə başlayandan sonra mən bir nazir kimin mənə daha hasan doldu ordunu idarə etmək. Yəni, daha operativ, daha maskalanmaq, şərtləri nəzərə almaqla təhlükəsiz biz ordunu idarə edirik. Bu çox önəmlidir, bütün ordularda çox önəmlidir. Bu təcrübəni biz bölüşməyə hazırıq. İkincisi, onları təbii ki, bizim pilotsuz uçuş aparatların tədbiqi. Mütəxəssislərin bu sahədə hazırlığı, mütəxəssislərin
daimi təcrübə toplanması. Təbii ki, bizim müxtəlif istiqamətdə belə deyək, kəşfiyyatın təşkili, bu onları maraqlandırır. Yəni, çox şey maraqlandırır, bizim komando birlikləri maraqlandırır, bizim mütəxəssislərin hava ucundan müdafiə qoşunların mütəxəssislərinin hazırlaması çox geniş bir spektr məsələlərdir. Biz də onlarla, mən deyim ki, artıq biz maraqlandırırıq onların DAX təlim mərkəzində mütəxəssislərin hazırlaması, onlarda bu məsələ çox yüksək səviyyədə təşkil olunubdur və digər məsələlər. Yəni ki, iki orduların, ordunun əməkdaşlığı hər iki ordunun xeyrinə olacaq. Yenə də beynəlxalq təcrübədən siz Türkiyə təcrübəsinə qayıtdınız və Türkiyə təcrübəsi deyərkən Texnofest festivalı ilk dəfə olaraq Bakıda keçirildi və Akıncılar ilk dəfə İstanbuldan Azərbaycana fasiləsiz uçaraq gəldi və Rəcəb Tayyib Ərdoğan da qeyd etdi ki, biz Azərbaycana bir Akıncı məsafəsində yaxınıq. Nə qədər yaxınlaşdırdı Texnofest festivalı Türkiyə ilə Azərbaycanı və Texnofest Azərbaycan ordusuna nə verəcək? Ümumiyyətlə, belə bir tədbirlər yüksək texnologiyanın tətbiqidir və onun, belə deyək, hər bir istiqamətlər üzrə nə dərəcədə mümkündürsə istifadə olunması dərindən öyrənilir. Bildiyiniz kimi, biz də orada fəal iştirak elədik, bizim də standımız var idi. Orada biz nümayiş elədik ki, hər bir yerdən bu da yüksək texnologiyanın tətbiqidir. Mən deyim ki, biz burada Türkiyə istisalı olan müasir avadanlıqdan istifadə edirdik. Həmən o bizim stenddən bütün Azərbaycanın mövqelərin yerlərində yerləşən ordunun mövqelərindən əlaqə vardı, canlı əlaqə var idi. Misal üçün, mən orada olanda mənə əlaqə yaratdılar. Alagöldə yerləşən bizim postla mən orada komandirlə, əskərlərlə danışırdım. Bütün, belə deyək, qoşun növlərin mərkəzlərinlə də danışdım. Biz orada bizim pilotsuz uçuş aparatları nümayiş elədik, biz orada bayraqları da nümayiş elədik. Bizi maraqlandıran Akıncı ilə də tanış olduq dərindən. Mən bunu sir eləməyəcəm. Bizim artıq mütəxəssislər bu istiqamətdə Türkiyədə hazırlıq keçib bir neçə günə qayıdırlar ilk komandası. Yəni, burada belə deyə, əməkdaşlıq hər yerdə olduğu kimi burada da davam edir. Siz bilirsiniz ki, bizim pilotlar da orada nümayiş, uçuşlar həyata keçirdilər. Türk Silahlı Qüvvələrinin pilotları ilə bir yerdə. Yəni, mən deyim ki, Texnofest çox maraqlı keçdi. Belə bir tədbirlərin keçirilməsi, necə deyilər, elmin inkişafına, su ilə də bu, belə deyək, bu texnologiyanın inkişafına öz töhfəsini verir. Hərbi təhsil sahəsində də kifayət qədər uğurlu addımlar atılıb və bu istiqamətdə Milli Müdafiə İnstitutunun yaradılması haqqında istərdim öz fikirlərinizi bildirəsiniz. Yeni yaradılan institutun mahiyyəti nədən ibarətdir? Ümumiyyətlə, hansı dəyişiklikləri gətirəcək? Hərbi təhsil sahəsindəki islahatları necə qiymətləndirmək olar? Bilirsiniz ki, martın 5-də Möhtərəm Cənab Prezident sərəncam imzaladı və sərəncamda Milli Müdafiə Universitetinin yaradılması qeyd olunubdur və artıq biz bu istiqamətdə işlərimizi təşkil elədik və həyata keçirdirik. Milli Müdafiə Universiteti o da biz Türk Silahlı Qüvvələrinin təcrübəsindən istifadə edərək yaratdıq. İlk növbədə bizim bu strukturlarımızın bir-birinə bənzəməsi bizim əməkdaşlığımıza da dəstək verir. Yəni, daha rahat biz əməkdaşlıq edə bilərik. Bizim hər bir baş idarə arasında artıq işçi bir belə deyək, əməkdaşlıq yaradılıbdır. Yəni, bütün bu yazı, pozu işlər hamısı qalıb kənara, birgə biz bir-birimizə dəstək olaraq fəaliyyət göstəririk. Milli Müdafiə Universitetin yaranması bizim kadr hazırlığında daha belə deyək, hazırlıqlı kadrların belə deyək, hərbi məktəblərdə, akademiyada hazırlanmasına bizə yardımcı olacaq. Bilirsiniz ki, indi texnologiyalar sürətlə inkişaf edir. Mən maraqlandım ki, bizim o vaxtlar hərbi məktəbə daxil olan bal nə qədərdir. Və o vaxtlar, bu bir 10 ili söhbət idi, mənə dedilər ki, 80 bal. İndi müqayisə üçün deyir ki, biz indi 280-dən aşağı götürmürük. Fərqini görürsünüzmü?
Yani bizim yani elimli kadrlar. Ha, bize bilirli kadr lazım. O kadar hərbi elim inkişaf edibdi. Müasir avadanlıq, silah bize çoxlu sayda bu programçılar lazımdır. Ona göre ki indi her sayede yüzlərlə bax belə bilikli zabitler lazımdır. Bizim bu hava ucundan müdafiə müasir sistemleri, bizim təyyarəçilər, her sayını götür topçular, raketçiler, bizim şəxsiyyətin bilik ve bacarığı yüksək səviyyədədir. Məni həmişə soruşurlar ki, necə oldu ki sizin raketçiler 300 kilometreden uzaklıkta olan 3 metre enliyində körpünü vurdular. Mən bir neçə bax belə görüşəndə belə bir neçə suallar eşidirəm. Soruşurlar ki, necə oldu ki belə sıx qarşılıqlı əlaqədə yani sizin hərbi quluşlar müharibə vaxtı bacarığını nümayiş edədilər ki sıx əlaqədə işləyirlər. Bunların hamısı möhtərəm cənab prezidentin orduda düzgün seçdiyi istiqamətin islahatların nəticəsidir. Yani gecə gündüz təlim və müasir silah avadanlıq və ən əsası vətənpərvərlik. Bizim əskərlər, zabitlər yüksək vətənpərvərliyə malik insanlardır. Onlar gecə gündüz millətinə, vətəninə xidmət edirlər. Və siz gözəl qeyd etdiniz, baxmayaraq ki, Azərbaycanın hərbiçiləri 44 günlük müharibədə müasir texnologiyalara əsaslanan bir müharibə apardılar. Amma buna baxmayaraq, elə o həmin vətənpərvərlik ruhu Şuşanın işğaldan azad olunmasında əlbəyaxa döyüşləri də tarixə yazdı. Şuşa döyüşlərindən, Şuşa qələbəsindən danışmasaq günah olardı. Çünki cənab prezident də qeyd edirdi ki, Şuşasız Azərbaycanın qələbəsi yarımçıq olardı və ordumuz bu qələbəni bütöv bizə yaşatdı. Şuşa əməliyyatları barədə fikirlərinizi? Biz hələ ki Şuşa əməliyyatını tam şəkildə ictimaiyyətə çatdıra bilmirik. Burada bir məhvçili amili var. Şuşa əməliyyatının hazırlamasında bir neçə məsələni xüsusi getirmək istəyirəm. İlk növbədə bu əməliyyatı planlaşdırılanlar. O planı belə deyək, planı hazırlayıb, hesablayıb, yəni biz hazırlamağından sonra təbii ki, möhtərəm cənab prezidentə məruzə elədi, təbii ki, o da öz fikirlərini söylədi, düzəlişlər elədi, onlar haqqında da mən bir təbii demişəm, indi də demək istəyirəm. İkincisi, bilin ki, düşman bizi ayrı istiqamətdən gözləyirdi. Bir istiqamət həmişə onlar bizi gözləyirdilər adam tərəf istiqamətindən. Biz isə döyüş taktikasında manevrlər etdik. Son gününə kimin orada güclü bir qrup saxlayırdılar. Onlar da sonda müasiriyyət düşdü. Onları ümumiyyətlə bu döyüşlər deyilməsəydi orada böyük bir itki verəcəkdi Ermənistan ordusu. İkinci, bunlar bizi bir mənalı şəkildə ona görə yol bir idi. Gözləyirdilər Qırmızı Bazar tərəfi. Orada da bir güclü bir müdafiə qurmuşdular. Ancaq bizim mühendis qoşunları, qəhrəman mühendis qoşunları bir gecədə meşənin üzərindən yol açdı. İndi ki siz zəfər yolu gedirsiniz. Ha maşınla gedirsiniz də. Neçə saat gedirsiniz? Bax bu yolu bizim qəhrəman mühendis qoşunları bir gecədə açdılar. Və o yol təbii ki torpaq yolu idi. Siz də bilirsiniz ki artıq belə deyək, hansı ay idi, yağış yağırdı, yollar palçıq idi. Və bax o yolla gecə vaxtı bizim qəhrəman topçular çox çətinliklə, əziyyət çəkərək topları Şuşa istiqamətində necə deyirlər, daşıdılar, hərəkət elədilər və orada mövqe tutdular. Yəni əməliyyatın hazırlıq ərəfəsində bizim topçular, bizim havaçılar, raketçilər həm Laçın istiqamətindən, həm də Xankəndi istiqamətindən düşmanın hərəkətinin qarşısını aldı. Əgər siz baxmışsınız, biz
bəzi şəkilləri verirdi ki, bu Laçın koridoru boyu səpələnmişdi, belə düşman hərbi hissələri məhv olmuş, belə deyək, əsgərləri. Ona görə ki, bizim topçular onları çox dəqiq ateşlə imkan vermədilər onlara manevrə. Praktiki olaraq bizim topçular həm raketçilərdə, həm belə deyək, Laçın istiqamətindən, həm də Xankəndi istiqamətindən düşmana imkan vermədilər ki, Şuşaya, Şuşanın müdafiəsində iştirak eləsinlər. Və bu əməliyyatın belə deyək, növbəti mərhələsi təbii ki, bizim qəhrəman xüsusi təyinatlar Şuşaya daxil oldular və Şuşanı işğalçılardan azad etdilər. Mən xüsusi qeyd etmək istəyirəm ki, əməliyyatı hazırlığında möhtərəm cənab prezident qəti qadağan elədi ki, Şuşa əməliyyatına biz artilleriyanı tətbiq istifadə edir. Bir mənalı şəkildə dedi ki, bu bizim tarixi şəhərimizdir. Siz gərə bunu nəzər alasınız və adi döyüşlərdə biz təbii ki, kifayət qədər artilleriyadan istifadə edirik. Şuşa döyüşlərində biz nə artilleriyadan, nə də belə deyək, təyyarələrdən istifadə eləmədik. Yəni, ağır zərbələr şəhərə biz vurmadıq. Təbii ki, bu da düzgün idi və Necdi Əlbəyəq döyüşdə bizim qəhrəman xüsusi təyinatlar şəhəri azad etdi. Şuşanın tarixi, mədəni abidələrinin özəlliyinin qorunub saxlanılması üçün və ona görə də Şuşa əməliyyatları dünyada bir dastana çevrildi və qalib Azərbaycan ordusunun yeni hədəfləri nədən ibarətdir? Möhtərəm cənab prezidentin tapşırığı və tələbi ondan ibarətdir ki, ən yüksək səviyyədə Azərbaycan ordusu yenidən qurulsun və qurulur, döyüş hazırlığı, döyüş qabiliyyətini yüksək səviyyədə təşkil eləsin, yeni müasir silahlarla təmin olsun. Bilirsiniz ki, biz müharibədən sonra öz işimizi davam edirik, biz dünyada gedən hərbi qarşı durmaları dərindən öyrənirik, onların nüsbət hallarını öyrənirik, noxsanlarını öyrənirik və belə deyək, onları, o təcrübəni özümüzdə tətbiq eləyirik. Burada gecə-gündüz dayanmadan minlərlə insan fəaliyyətdədir. Gecə-gündüz. Və gecə-gündüz onlar öz millətinə, xalqına xidmət edir. Və mən sizə deyim ki, həmişə Azərbaycan xalqı ordusuna sevgi ilə yanaşırdı. Ancaq xüsusilə də bu 44 günlük müharibədən sonra, vətən müharibəsindən sonra, torpaqların azad olmasından sonra bu his daha güclü oldu və biz bunu hərbiçilər hiss edir. 44 günlük müharibədə daha həmrəy oldular, bir dəmir yumruq olaraq birləşdilər. Çox sağ olun, cənab nazir. Mən sizə təşəkkür edirəm geniş müsahibəniz üçün və Azərbaycan ordusuna, sizin fəaliyyətinizə, bütün zabitlərin, əsgərlərin fəaliyyətinə böyük uğurlar arzulayıram, yeni-yeni nailiyyətlər arzulayıram. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.